Hər vaxtınız xeyir olsun əziz tələbələr. Bu gün sizinlə say sistemiyosuna baxacağıq. Say sisteminə daha geniş formada tədris prosesində baxa bilərsiniz. Hal-hazırda qısa formada izah eləməyə çalışacağam əsas sələri. Deməli, biz say sistemləri haqqında müəyyən qədər məlumata sahibiyik. Məsələn, ən çox da istifadə etdiyimiz say sisteminə loq say sistemidir. Ə onluq sayı sisteminə bağlı məsələlər aydındır. Bundan əlavə informatika da ikilik, səkkizlik, onaltıq sayı sistemlərinə də baxacağıq. Deməli sayı sistemləri ilə gəlin bir-bir tanış olaq. İkilik sayı sisteminə baxaq. İkilik sayı sisteminin rəqəmləri 0 və 1-dir. Elə adından da məlum olduğu kimi Burda cəmi 2 dənə rəqəmdən istifadə edilir. Və rəqəmlər 0-dan başladığına görə 0 və sonrakı rəqəm 1. Yəni ancaq bu iki rəqəmdən istifadə edəcəksiniz. Bədətlərin yazılışında da əlavə başqa rəqəmlə istifadə etmək qəti şəkildə olmaz. Əsası isə 2 olacaq bu say sisteminin. Və əsasın bizdə harda köməyi olur? Əsas verilən ədədin hansı say sistemində olduğunu müəyyən etməyə kömək edir. Məsələn, burada gördüyünüz bu ədədi siz ikilik say sistemində də gödə, görə bilərsiniz, səkkizlik say sistemində də görə bilərsiniz eyni zamanda 16-lıqdadır. Yəni bəs bunları necə seçəcəksiniz? Əsasən bu xarx məsələn əsasında 2 verilibsə, deməli bu ikilik sistemdəki bir ədəddir. Sonra keçək 8-lik sisteminə. 8lik say sistemində də 8 dənə rəqəm var. Bu rəqəmlər 0-dan 7-yə qədərdir. Yəni burada da fikir versəniz, məsəl 2lik say sistemində deyirəm isə 2-dən 1 vahid əvvəl, yəni 0-dan 1-ə qədər. 8lik say sistemində deyirəm isə 8-in 1 vahid əvvəli, yəni 0-dan 7-yə qədər. İndi onluq say sisteminə baxsanız, onluq say sistemində də rəqəmlər 0-dan 9-a qədər olacaq. Və onluq say sistemi rəqəmləri zətn sizə məlumdur. Bir onaltılıq sayı sistemimiz var. Burada sizə tanış olmayan bəzi rəqəmlər var ki, bunlarla ilk dəfə tanış olacaqsınız çoxunuz. Deməli 0-dan 9-a qədər normal qaydada gəldik. Bəs 9-dan sonra ə, hansı rəqəmlərdən istifadə edəcəyik? Deməli biz dedik ki, 16-lıq sayı sistemi məlum məsələdir ki, 10 dənə rəqəmi olacaq. 9-dan sonra da ardıcılıqla gəlməli də 10. Amma mən onu götürüb bu şəkildə yaza bilmirəm. Deyərsiz ki, niyə məsələn 10, 11 bu formada yaza bilmirik? Çünki bunlar rəqəm yox, ədəddir. Rəqə, rəqəm rəqəm dediyimsə anlayış vahid anlayışdır. Yəni rəqəmi götürüb 1 və 0 şəklində yaza bilmərəm. Yəni 2 dənə rəqəmdən ibarət olan rəqəm olmayacaq təbii ki. Ona görə də rəqəmləri vahid formada göstərmək üçün biz ə, bu dəyişənlərdən istifadə edirik. Yəni a, b, c, d, e, f. Məsələn a 10 deməkdir. V11, C12, D13, G14, F isə 15. Yəni ən böyük rəqəmimiz də F olacaq, 15 rəqəmi və bu rəqəmlərdən də istifadə edərək müxtəlif ədədlər düzəldə bilərsiniz. Deməli, sayı sistemindən ümumi bu qədər. İndi keçək sayı sistemindəki əsas məsellərə, yəni çevrim məsələlərinə biz ə, bir say sistemində verilən ədədi başqa bir say sistemində təsvir edə bilirik. Məsələn, ikilik say sistemində verilən ədədi onluq say sistemində və ya hələ onluq say sistemində verilən ədədi ikilik say sistemində təsvir edə bilərik. Eyni zamanda bu qayda digər say sistemləri üçün də keçərlidir. Bu çevirmələrdən isə bəzilərini öyrənəcəyik. Deməli baxırıq birinci. Ə, i̇stənilən say sistemindən onluq say sisteminə keçid. Bu say sisteminin fərqi yoxdur, əsasən nəçi olursa olsun, məsələn, ikilik say sistemində ola bilər, səkkizlikdə ola bilər, 16-lıqda ola bilər. Yəni istənilən say sistemindən onluq say sisteminə keçid qaydası eynidir. Yəni burada artıq siz avantajlısınız. Eyni olma səbəbini açıqlamayacağam, sadəcə olaraq qaydanı qısa formada izah edəcəm. İnşallah səbəblərini də tədris prosesində öyrənəcəksiniz. Deməli, məsələn, ikilik say sistemində olan bir ədəddir. Mən bunu onluq say sisteminə, yəni bu şəkildə onluq sisteminə çevriləcək bir ədəd olacaq. Deməli, mən bilmirəm hələ ki bu ədəd hansıdır və bunu müəyyən riyazi əməliyyatların sayəsində müəyyən edə bilərəm. Gəlin isə bunun üsullarına baxaq. Deməli, verilən ədədin sağdan birinci rəqəminə baxırsınız. Sağdan birinci ilk rəqəm nədir? 1-dir. Bu rəqəmin üstündən nömrələməyə başlayırsınız. 0-dan etibarən 0-dan sola doğru 0, sonra gələcək, ardından 1, sonra gələcək ardından 2, 3 və 4. Dörd. Artıq 4-də dayanıram, çünki yəni sonrakı rəqəm yoxdur da. Yəni 5-in belə deyim, 1-dən sonra başqa bir rəqəm olmadığına görə mən 4 dörd, nömrələnmədə 4-də dayanmış oldum. Bu şəkildə yazdıqdan sonra sizə qarşınıza belə bir sxem qoyuram. İlk rəqəmi götürürsünüz soldan. Bu rəqəm hansı da 1. Həmin rəqəmi vurursunuz nəyə? Əsası götürürsüz. Əsasımız nədir? 2-dir. 2 İki. və bu əsasın qüvvətinin həmin götürdüyünüz rəqəmin üstündəki ədədi gətirirsiniz. Yəni hansı ədədi idi bu? 4 idi. Yəni bu sxemi biləndən sonra biz sxemi tətbiq edərək hesablamalar aparacaqsınız. Növbəti zamanda digər rəqəmlərə də tətbiq edəcəm. Sonrakı rəqəmim nədir? 0-dır vurulsun. Əsası gətirirəm yanına. Əsasım nədir? 2-dir hər zaman 2-dir. Yəni bu misaldakı kimi. Deməli, üzərinə də həmin götürdüyüm bu sıfır rəqəminin üzərindəki ədəd də neçədir? 3-dür. Yəni 0 vurulsun 2 üstdə 3. Üzərinə gəlsin 1 vurulsun, artıq siz müəyyən eləyə bilərsiniz ki, k üstdə 2 olacaq. Ondan sonra 0 vurulsun 2 üstü 1 olacaq. Üzərinə gəlensin 1 vurulsun 2 üstü 0 olacaq. Deyərsiz ki, 0-a vurmadonsa 0 alınır. Bəli, bilirəm. Sadəcə olaraq daha aydın formada olsun deyə bunları da yazdım. Deməli 0-a vuran vurulan hər şey sıfır olduğuna görə bunları sıfıram. Qaldı yerdəki ədədlər bunları hesablayacağam. 2 üstü 4 eləyəcək 16. Üzərinə gəlensin 2 üstü 2 eləyəcək 4. Üzərinə gəlensin. İstənilən ədədin 0 dərəcədən qüvvəti 1 edir hər zaman. 1 bir də 1-ə vursam 1, bu şəkildə yazsam alaram ki, bu ədədim deməli 21 imiş onluq say sistemində. Biz hal-hazırda ikilik say sistemindən onluq say sisteminə keçdik. Eyni zamanda bu ə, prosesi 16-lıq say sistemində olan bir ədədə də tətbiq edə bilərəm. Məsələn 3B. Bu ədədi ə, yenə onluq say sisteminə çevirəndə eyni qaydadan istifadə edəcəm. Yəni sağdakı rəqəmin üzərində başlayıram 0-dan etibarən nömrələnməyə. 0, 1 və dayandım. Sonra bir iç rəqəmi götürürəm. Yəni bayaqki sxemə sadiq qalaraq vurulsun. Artıq burada dəyişən tək əsas olur. Yəni burada bayaq əsas olaraq 2 götürmüşdüm çünki ikilik sayı sistemi idi. Burda isə 16lıq sayı sistemində verildiyinə görə mən 16 götürəcəm. Yəni 3 vurulsun 16 üstü və qüvvət də yəni həmin 3-ün üzərindəki ədəddə qüvvətə gələcək. Yəni bu şəkildə 3 vurulsun 16 üstü 1, üzərinə gəlsin. Sonrakı rəqəm Bdir. İndi hesablanmadır deyə mən B-nin yerinə artıq 11 yaza bilərəm. Yəni sırf hesablanmadır deyə. B vur 11 vurulsun, ə, deməli 16 üstü 0. Bu şəkildə yazdıqdan sonra hesablamaya qara bilərəm. 3-ü vursam 16-ya eləyəcək, deməli 48, 16 üstü 0 1 eləyir. 11-də 1-ə vursam 1. Bu şəkildə yazdım. Ə, bərabərdir deməli 59. Deməli bu ədədim də onluq say sistemində 59-a bərabər imiş. Dəyiyim kimi, yəni istənilən say sistemi deməndən siz rahatlıq onluq say sisteminə keçə bilərsiniz. Məsələn bir dənə xəyali say sistemi götürüm. Tutan 9-luq say sistemimiz var, fərz edəyin. 9-luq say sistemindən bir dənə ədəd götürürəm, məsələn 12. 9-luq say sistemindədir məsələn. Və eyni qaydada onluğa keçirəmləyə qaydam eyni olacaq yenə də məsələn 1-ci yazıram sağdan sola doğru nömrələnməyə həyata keçirirəm. Ondan sonra yazıram 1-ci rəqəmim nədir? 1. Qurusunun əsasım nədir? 9. Dokuz. 9-un üzərinə də qüvvətim gələcək 1 olaraq. 1 vurusunun 9-u 1, üzərinə gəlsin 2 vurusunun 9-u 0. O da bərabərdir 9 üzərinə gəlsin 2, bu da bərabərdir 11. Yəni dediyim kimi istənilən sayı sistemlə Onluq say sisteminə keçid qaydası ilə də dəyişən tək şey əsas olur. Yəni bu şəkildə siz tənans say sistemindən onluq say sisteminə keçə bilirsiniz. Sonra deməli keçə növbəti say sistemlərinə. Bəs onluq ikilik tək sistemdən necə keçid apara bilərəm? Artıq ikilik say sisteminə keçid say sistemlərindən əsasən dəyişir. Məsələn, onluq say sistemindən ikilik say sisteminə keçəndə başqa üsullardan istifadə edirsiniz. 16lıq say sistemindən yenə ikiliyə çevrəndə tamamilə başqa üsullardan istifadə edirsiniz. Artıq burada üsulumuz dəyişir. Deməli indi öyrənirik ikilik say daha doğrusu onluq say sistemindən onluq sistemindən deməli ikilik sisteminə keçidə. Deməli baxaq 10-dan nümunəyə. Məsələn, tutalım müəllimdə bir dənə ədəd olsun 46 ədədi. Bunluq sistemində də həmin qaydadadır. İkilik sisteminə çevirmək üçün 2 dənə üsulum olur. Deməli bunlar hansalardır? Gətirəm 46-nın birinci üsulu qüvvət qaydasıdır. Qüvvət qaydası çox maraqlı və tələbələrlə ən sevdiyi üsuldur. Deməli 46-nı çevirdiyim sayı sistemi hansıdır ki? 2-yə bölürəm. 46-nı 2-yə bölsəm eləyəcək deməli 23 düzdürmü? Tam bölündü. Tam bölündüyü üçün burada qalığımız 0 olur. Düzdürmü? Buraya həmişə qollu bölmədə qalığı yazırdıq da. Bura 0 olur. Sonra bu prosesi davam elətdirirəm. Çünki 23 olduğu kimi saxlaya bilmirəm. 2-yə bölünənə qədər bu proses davam edir. 23-ü 2-yə bölsəm, eləyəcək deməli 11. 11-i 2-yə vurduqda 22 eləyir və deməli qalığımız qalır. Qalığımız nə olacaq? 1. Sonra 11-i bölürəm 2-yə, 5 qalığım qalacaq yenə 1. Sonra 5-i 2-yə böləndiyinə görə davam edirəm. 5-i 2-yə böləcəm, qalacaq 2, qalıqda 1. 2-ni də 2-yə böləcəm, eləyəcək 1, qalıqda isə 0. Yəni bu şəkildə yazdım, düzdürmü? Və artıq sonuncu qismət və qalıqlara baxırsınız. Görürsünüz amısınız, 0 və 1-lərdən ibarətdir. Normal olaraq qalıq böləndən kiçikdir də. Yəni bölən 2-dirsə, qalıq ya 0 ya da 1 olur. Deməli bu şəkildə belə bir ə faydalı. Daha sonra bunu necə yazacam və say sistem, məsələn, ikilik ədəd olaraq? Sonuncu qismətim nədir? 1. Bir. 1-dən ilk qalığıma doğru düzəcəm. Yəni 1 0 1 1 1 0. Yəni mənim bu 46 ədədim ikilik say sistemində həmin bu gördüyünüz ədədə bərabər olacaq. Yəni bu formada qolub bölmə qaydası ilə çevirmə aparırsınız. Ondan sonra digər qaydamız isə qüvvət qaydasıdır. Qüvvət qaydasına görə isə mən bu ədədi, gördüyünüz bu 46 ədədini 2-nin qüvvətlərinin qüvvətlərini cəmi şəklində göstərəm. Qüvvətlər də təkrər olunmasın deyə, təkrarlılıq baş verməsin deyə, qanuna uyğunluğun bu şəkildə olacaq. 146-dan kiçik, 46-ya ən yaxın 2-nin qüvvətini götürəcəm. Deməli 46-dan kiçik, 46-ya ən yaxın 2-nin qüvvəti məlum məsələdir ki, 32-dir. Yəni 2 üstün 5-dir. 2^5, düzdürmü? Üzərinə gəlinsin. Yerdə nə qaldı? Məsələn, 32-ni yazıramsa, həmdə yerdə 1 hissə qalır. Deməli 46-ya tamamlanmaq üçün. Deməli 46-nın 32-sini yazdımsa, yerdə qaldı 14-ü. Düzdürmü? 14-ü belə götürüb bu şəkildə yazmıram. Yenə də 2-nin qüvvətləri şəklində ifadə etməliyəm, qüvvətlərin cəmi şəklində. 14 var əlimdə. 14-də ən yaxın 2-nin qüvvəti nə olacaq? Məlum məsələdir ki, 14-dən kiçik 8-dir, yəni 2 üstdür 3-ün. Deməli 14-ün 8-ini bura yazdımsa, yerdə nə qədər qalır? 6. Düzdürmü? 6-nı da yenə 6-ya da bu qaydanı tətbiq edirəm. 6-ya ən yaxın ikinci qüvvəti nə isədir? 4-ü. Yəni 3 üstdür 2. Yerdə nə qaldı? 2. 2-ni də elə 2 üstdür bir formasında yaza bilərəm. Həqiqətən bu ədədləri bir-dənə cəmləyin, görəcəksiniz ki 46-nı alırsınız. Yəni 32 üzərinə gəlibsiniz 8, 40, 40-nın üzərinə 4 gəldiniz, 44, 44-ün 44 üzərinə də 2 gəlirsiniz, 46. Yəni zaten bu bərabərliyi alırsınız və mənim sizə dediyim bu qanuna uyğunluq bu qüvvətlərin təkrarlanmasına icazə vermir. Yəni sizi pis vəziyyətdə qoymub qəssəsən uşağətə də yazdıqdan sonra növbəti mərhələyə keçirəm. Növbəti mərhələm necədir? Bu qüvvətlərdən ən böyünədi 5dir. 5-dən 0-a doğru qüvvətləri sıralayıram. 5, 4, 3, 2, 1, 0. Düzdürmü? İndi baxacam bu cəmə. 2 üstü 5 bu cəmə də iştirak elibdi ya. Həmin 5-ci qüvvətə elə bil 1 bir birdim. Yəni sən iştirak eləyibsən. Sonra 2 üstü 4 bu cəmdə görürsüzmü 2 üstü 4 deyə bir, ə, belə deyim, ədəd görmürsünüz? Ona görə onu 0 qəbli edirsiniz. Sonra 203 bu cəmdə iştirak edib bir qəbil edirsiniz. 202 bu cəmdə iştirak edib bir qəbil edirsiniz. Sonra 201 bu cəmdə iştirak edib yenə bir qəbil edirsiniz. 200 bu cəmdə iştirak etmədiyinə görə 0 qəbil edirsiniz. Və bu şəkildə də çevirməni həyata keçirdiniz. Bilirəm sizin "Ola bəbə xoşunuzda gəlib" deyəcəksiz. Bu isə nəyə lazımdır? Amma ki, böyük ədədlərin çevrilməsi zamanı Artıq qollu bölmə sizə bir çətinlik yaradacaq, yəni proses uzanacaq deyə. Ona görə daha tez olması üçün bu qüvvət qaydası sizə daha çox köməkli olacağıcək. Deməli, bu oldu. Onluq sistemindən ikilik sisteminə keçir. Bir də var, ikilik 16-lıq sistemindən ikilik sisteminə keçir. Deməli, 16-lıq sistemdə bir dənə ədəd götürürəm. Məsələn, ədədim olur 4B. Düzdürmü? İndi burada edəcəyim ə, şeyləri sorğulamırıq, sadəcə olaraq kanon uyğunluğacaq fikir verin ki, bütün misallara bunu tətbiq edə bilərsiniz. Həmin bədədi, mən sevmək istəyirəm ikilik sistemlə. Düzdürmü? İkilik sistemə çevirmək istəyirəm. O zaman hər belə bir cədvəl quracaqsınız. Yəni bu cədvəli siz də istəməm misala tətbiq edə bilərsiniz, yəni 16-lıqdan ikiliyə keçəndə. Belə bir cədvəl qururam. Bu cədvəlin belə deyim. Bu gördüyünüz ə, sol tərəfdə, sol sütunda uyğun olaraq bu rəqəmləri alt-altı ardıcıl yazırsınız. 4, sonraki rəqəm B. Düzdüm? Bu yuxarı hissədə isə ardıcıl olaraq 8 4 2 1 ədədlərini yazacaqsınız. Hər zaman bu belə olacaq. İndi keçirəm. Həmin bu gördüyünüz 8 4 2 1 rəqəmlərindən, rəqəmlərindən, cəmindən və ya da təklikdə Bu ədədləri bu rəqəmləri ala bilərsiniz. Məsələn, 4 almaq üçün bu rəqəmlərdən mənə sadəcə 4 lazımdır. Yerdə qalan ədədlərdən artıq 4 ala bilmirəm. Düzdürmü? Hansını istifadə edirəmsə ona 1 yazıram. Digərlərini 0 atıram. Belə milyonluqda olduğu kimi. Ondan sonra keçirəm B-yə. B hansı rəqəm idi? 11 idi, düzdürmü? Deməli 11 bu ədədlərdən necə ala bilərəm? Məsələn, bu ədədlərdən 8-i götürərəm. 2-ni götürərəm və 1-i götürərəm. Düzdür? Bunları cəmləyirəm. 8-in üzərinə 2 gəlsən 10, 10-un üzərinə də 1 gəlsəm 11 eləyir. Yəni mən bu ədədləri, bu rəqəmlərdən istifadə edərək 11-i ala bilərəm. Deməli onlara 1 yazdım, istifadə etdiklərimi. İstifadə etmədim bu 4 rəqəmdən 0 atdım. Bu şəkildə yazdıqdan sonra bunları ardıcıl düzürsünüz. Yəni 4-ə uyğun nə aldınız? 0 1 0 0. 5-ə uyğun nə almışınız? 1 0 1 1 bu şəkildə yazdınız, çıxı gedir. Və bəzən misallarda görəcəksiniz ki, bu soldan sıfırı siliblər. Yəni sıfırdan soldan sıfırı silə bilərsiniz. Sıfır əlavə eləyə bilərsiniz. Yəni burada heç bir problem yoxdur. Aydındırmı? Yəni bu şəkildə yazırsınız, gedir. Yəni istənilən 16-lıqdan 2-yə çevirəndə istənilən misala tətbiq edə bilərsiniz bu cədvəl üsulunu. Sonra deməli belə. İndi isə keçək 16-lıq sayı sisteminə çevirmə suallarına. Deməli biz onluq sayı sistemindən budan yazım. Və 16-lıq sayı sistemindən ikili sistemə keçdik. İndi növbəti qaydada onluq sayı sistemindən 16-lığa keçəcəyik. Onluq sayı sistemindən. Deməli onluq sayı sistemindən 16-lığa keçəndə sadə qolub bölmə qaydasından istifadə edəcəksiniz. Məsələn, insə belə bir ədəd var, onluq ədəddir. Bədədə, məqsəd, bədədə. Bədədi məqsəd vədədi. Məqsədimiz bu ədədi 16-lıq sistemə çevirməkdir. Deməli, bunun üçün sadəcə dediyim kimi qolub bölmə qaydası kifayət edir. Yəni 65-i götürəcəksiniz. 16-ya böləcəksiniz. Və yağ ikiyə böldüyüm kimi. 16-ya böldüm elə də 4. Burada qalıq nə qaldı? 1. Düzdürmü? 4 16-ya bölünmür deyə burada dayandım. Sonrakı əməliyyatımız necə olurdu? Dedi ki, sonuncu qismətdən bir qalığa doğru ardıcıl yazırıq. Yəni 4 4 və 1. Yəni bu şəkildə. Deməli, bu 65 ədədim 16-lıq sayı sistemində 41-imiş. Yəni bu şəkildə çevirirsiniz, həll olur. Artıq burada qüvvət qaydasını öyrənmirsiniz, ancaq qolub bölmə qaydasını. Ə bir də keçək ikilik sistemindən 16lıq sisteminə. İkilik sistemin 16lıq sistemlə keçəndə də yenə də sayda bir dənə sistematik üsuldur. Ümumiyyətlə 16lıqdan ikilikdən 16lıqğa sadə cədvəl üsulunu indi deyəcəyim üsulu bilməyiniz vacib olur. Ə, deməli yazaq. İkilik sistemdə məsəl bir dənə ədəd götürəm. Şəsnəmi? Mən də də bir dənə ədəd götürdüm. Gördüyünüz bədədir. Bu ədədi ədəd, məqsədim nədir? 16lıq sistemə çevirməkdir. 16lıq sistemdə çevirməkdir. Bunun üçün də üsulumuz necə olacaq? Həmin bu ədədlər, bu ikili ədəddir. Bu ədədi 4 4 rəqəmlərə bölürsünüz. Deməli sağdan başlayaraq bu proses sola doğru aparırsınız. Deməli sağdan sola doğru 4 dənə rəqəm seçdim. Eyni zamanda davam edirsiniz. Yenə sağdan sola 4 dənə rəqəm seçirsiniz ardıcıl olumlu. Seçdinizmi? Hətta bunu biraz böyüdüm. Böyüdüm. Ondan sonra deməli prosesin tamamında 8 4 2 1 var idi bayaq. Onu yenə bu şəkildə düzürsüz. 8 4 2 1 dörd üçün tamamlandı. Sonra digər dördünə də eyni qaydada 8 4 2 1-i düzdüm. Bu şəkildə. Sonrakı prosesdə isə bunları alt alt-altaya vurub toplayıram. 8 dəfə 1 8. Üzərinə gəlsin. 4 dəfə 0 0 elə 2 dəfə 1 2 üzərinə gəlsin. 1 dəfə 1 1. Bunlar topluyanda artıqdənə rəqəm ortaya çıxır. Deməli 11 rəqəm. Просто 11 rəqəmli biz 16-lıq sistemlə söhbət gedir axı. 11 rəqəmini necə ifadə edə bilərəm? B ilə ifadə edirəm. Onun üstə keçirəm bu qaydanı digər tərəfə tətbiq edirəm. 8 dəfə 1, 8. Üzərinə gəlsin 4 dəfə 0, 0, 2 dəfə 0, 0, üzərinə gəlsin 1 dəfə 1, 1. Bunların cəmi də eləyəcək 9, 9-u yaza bilərəm olduğu kimi. Deməli bu gördüyünüz ədəd B9-a bərabər imiş. Bu şəkildə yazdıq, bitti. Yəni sayı sistemlərinin çevrilmələri bu qədər daha geniş formada inşallah təqdimat prosesində öyrənəcəksiniz. Ümid edirəm ki, videomuz aydın oldu.